deyir ki, o puldan mənə bir mənə məqbul çatmayın. Mən o pulu General Həzə Aslanova vermişəm. Get Həzə Aslanovdan al. Şirvan şəhər sakini Firuz Şablanski kanalımıza müraciət edib. O deyir ki, 2007-ci ildə Narkotiklə Mübarizə Baş İdarəsinin əməkdaşları onun evinə qanunsuz şəkildə daxil olaraq qoluna qandal vurub baş idarəyə aparıblar. İdarədə zirzəmidə saxlanıldığını bildirən şikayətçi ondan 100 min manat tələb etdiklərini bildirir. Firuz bəy isə onlara o qədər pulunun olmadığını ancaq Mercedes markalı avtomobilini verə biləcəyini deyir. Avtomobili də əlindən alınan şikayətçinin daha sonra həyat yoldaşı da həbs olunur. Hər iki valideyn həbs olunduğuna görə övladları onun bunun evində qalır. Şikayətçi məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət edib, bu mövzunu araşdırmalarını istəyir. Daha ətraflı onun öz dilindən eşidək. Mən Şirvan şəhər sakini Şardinski Firuz Abbasqulloğlu 1965-ci ildə Azqalorayından adlanmışam. Üzümü tutub hörmətli prezident sizə, Respublika Prokurorluğuna, Daxili İşlər Nazirliyinə bildirmək istəyirəm ki, 2007-ci ildə avqustun 10-da Baş Narkotiklərə Mübarizə İdarəsinin işçiləri mənim evimə daxil olub, qeyri-qanuni mənim qoluma qandal vurub, bəs siz narkotiklə məşğul olursunuz deyə məni Baş Narkotiklər İdarəsinə, Bakı şəhərinə apardılar. Beləliklə onlar orada mənimlə 100 min pul istədilər. Ben niyə görə 100 min istədilər? Ona görə ki, mənə dedilər ki, bəs sən narkotiklə məşğul olursan. Mən də onlara dedim ki, bəs mən narkotiklə məşğul olmuram. Neysə, ora bura, bunlar 50 min pul istədilər. Belə mənim pulum olmadığını bilsin, dedim mənim maşınım var, Mercedesim var, onu verə bilərəm sizə. Mən gördüm ki, bunlar ucu məndən bərk yaşayır, mənə bıraxmaq istəmirlər. Məcbur oldum, bunlar mənə belə şey təklif buyurdular ki, maşını gətizdir Bakı şəhərinə. Orada da salmışdılar mənə baş narkotiklərinin padvalına. Girəndə padvala solda birinci otaq idi, çıxartdılar seyfin üstünə, orada telefon tutmurdu. Seyfin üstünə çıxartdığı Eldəniz Məmmədov və Şirzad Qarayev. Çıxartdılar seyfin üstündən mənə zəng elətdirdilər. Elə deyim, dedim, bəs aydın və mənim maşınımı gətir Bakıya. O da mənim sordu, nə olub? Dedim, bəs mənə tutublar, gətir maşını, bəs satıram, mənə bıraxsınlar. Beləliklə, aydın maşını Baş Narkotiklər İdarəsinə gətirdi. Mən içərdiydim. Eldəniz Məmmədov mənim yoldaşımı Şirvan şəhərindən gətirdi. Maşın yoldaşımın adını idi. General Nidavirnisinə. Gətirdi və Xətai rayonundə 6 saylı notariyat kontorunda yoldaşım General Nidavirnis verdi Aydının adına. Pulu da Aydın bəs Eldənizə verdi. Və Eldəniz Məmmədova verəndən sonra Eldəniz Məmmədov mənim yoldaşıma qayıtdı ki, git rayona bəs sənin yoldaşını buraxacaq. Beləliklə məni buraxmadılar. Məni buraxmadılar, məni göndərdilər, apardılar sanksiya, oradan da göndərdilər mənə Bayla. Bayıl təcridxanası idim, yoldaşım gəldi, mənə görüş aldı. Görüş alandan sonra yoldaşım mənə qayıtdı ki, bəs dedim, bəs maşını sənə qaytarmadılar, dedi, yox. Dedim, bə mənə dedilər ki, bə maşını alınmadı, bə yoldaşı var qaytaracaq maşını. Dedi, qaytar, dedim, get şikayət ərizəsi ver. Elə oldu, məndən 2 ay sonra yoldaşım şikayət ərizəsi verdi. Ərizəsi verəndən sonra Daxili İşlər Nazirindən yoldaşıma zəng olundu ki, ayın 18-i bəs sizi qəbul edəcək, sizdən zahat alacaq. Elə oldu ki, şikayət ərizəsindən sonra onlar çağıranıca ayın 12-si günü yoldaşımı poçtan, Apple-ın kommunalini pulu ödəyib gələndə yoldan tutub maşına basmışdılar. Beləliklə bir nəfər İlham adlı şəxsləri bayanda öyrədib, onun üzünə doğuzmuşdular. Güya ki, ona bir dənə çet mal verib. Beləliklə bu işi örtbastır eləməkdən sarı mənim yoldaşıma məhkəmədə həbs qəti imkan tədbiri seçmişdilər. Ondan sonra bu iş örtbastır oldu. Yoldaşıma da 3 il, məndən sonra 3-6 ay iş verdilər. Mənə də 8 il verdilər. Bəs beləliklə mənim uşaqlarımı müstəntiq ona buna verdi, o bu baxırdı mənim uşaqlarıma biz çıxanacaq. Bir il 6 aydan sonra yoldaşım çıxdı, çıxandan sonra bəs uşaqları götürdü, bəs belə oldu. İndi də mən çıxmışam, hörmətli prezident, Daxili İşlər Vilayət Eyvazov, Respublika Prokuroru Kamran Əliyev, mən sizdən çox xahiş eləyirəm.
Ona görə ki, mən haqsız yerə həbs olunum. Həm mən bəraət istəyirəm, həm də mən maşınımı satıblar, mənim 16.200 dolar, 18.000 aldığım maşını tez bazar 10.000 dollara aydına satıblar. Bəs mənim o həmən alan adam da onu təsdiq edir. Mənim nə başıma oynasıb, bəs oynasıblar bunu aydın hamısını bilir. Özü də təsdiq edir. Xahiş edirəm sizdən, bu barədə ölçü götürəsiniz. Mənim 16.200 dollar pulumu qaytarasınız. Belə haqsızlıq olmaz. Heç nə pulumu almışdın. Mən 8 il, yəni 3 il verirdin heç olmasa. Sən mənim ömrümdə axtarış eləməmişsən. Heç nə pul çıxmayıb, mal çıxmayıb. Sən mənə 5 qram narkotik içmisən, yükləmişsən, mənə göndərmişsən, sonra nəslimin içindən mənə rüsva eləmişsən. Belə şey olmaz. Hörmətli biznes, sizdən artıq dərəcədə xahiş edirəm. Mən baş narkotiklərlə mübarizə idarəsinin işçisi o İldəniz Məmmədovan mən zəng edirəm, dəfələrlə deyirəm, o mənə deyir ki, o puldan mənə bir mənə mətbul çatmayın. Mən o pulu General Həzə Aslanova vermişəm. Mənə ondan bir mənə mətbul çatmayıb. Mən sənə pul verəməm. Get Həzə Aslanovdan al. Onu da bildirmək istəyirəm ki, mənim yoldaşımın tutulmağının səbəbkarı bura Şirvan şəhərinə zakaz verməyi Həzə Aslanovun özü olub. Ona görə ki, Həzə Aslanov özü zakaz verir ki, bu iş örtbasdır olsun. Aydını da çağırıb, Aydına da konvertdə pul təklif eləyiblər. Külli miqdarda ki, bu işi örtbasdır eləsin, deməsin. Desin ki, pulu Qönçəgül Baxşəliyevanın özünə vermişəm, maşını satıb özünə vermişəm pulu. Lakin elə olmayıb. Ancaq pul Eldəniz Məmmədovdan Şirzada verilib. Onlar da təsdiq edir ki, deyir ki, biz vermişik Həzə Aslanova. Beləliklə bu qədər. Xahiş edirəm sizdən, neçə dəfələrlə ərizə yazıb göndərmişəm. Respublika prokuroruna, Daxili İşlər Nazirliyinə və mənim ərizələrim cavabsız qalıb. Xahiş edirəm sizdən, mənim 16.200 dollar pulumu qaytarsınlar.